Dünən və sıraha gün onlar tərəfindən yenidən çirkin addımlar atılmışdır. Növbəti dəfə hərbi təhribat törədilmişdir. Və bu təhribat nəticəsində yenə də bir neçə hərbçimiz, o cümlədən general Polad Həşimov, polkovnik İlgar Mirzəyev həlak olmuşdur. Bugün səhər saatlarında general Polad Həşimovun anası Səmayə xanımla telefonla danışdım. Ona başsağlığı verdim. Allahdan səbr dilədim və onu əmin etdim ki, onun oğlunun, bizim qəhrəmanımızın qanı yerdə qalmayıb, onun qisası alındı. Və bundan sonra da alınacaqdır. Və belə analara eşq olsun ki, belə evladları, igidləri xalqımız üçün, dövlətimiz üçün yetişdirib. Bildirməliyəm ki, general Polad Həşimov orduda çox böyük hörmətə malik olan bir insan idi. Aprel döyüşlərində öz rəşadətini göstərmişdir. Mənim tərəfimdən iki dəfə yüksək dövlət ordenləri ilə təltif edilmişdir. Mənim tərəfimdən ona general rütbəsi verilmişdir. Polkovnik İlgar Mirzəyevin oğlu Elvinlə bugün söhbət zamanı atasının qəhrəmanlığı haqqında danışdım. Dedim ki, o atasına oxşamalıdır. Bizim bütün gənclərimiz bizim qəhrəmanlarımıza oxşamalıdırlar. Onların həyatı, onların torpaq, vətən uğrunda göstərdikləri şücaət, qəhrəmanlıq hər bir gənc üçün nümunə olmalıdır. Biz fəxr edirik ki, Azərbaycan xalqı, Azərbaycan torpağı belə evladlar yetişdirib və onların ailə üzvlərinə, yaxınlarına bir daha başsağlığı verirəm. Eyni zamanda son günlər ərzində həlak olmuş bütün insanların yaxınlarına, qohumlarına başsağlığı verirəm. Allah şəhidlərimizə rəhmət eləsin. Allah yaralı hərbçilərimizə şəfa versin. Təklif edirəm ki, bu günlər ərzində torpaq uğrunda qəhrəmancasına həlak olmuş hərbçilərimizin xatirəsi bir dəqiqə sükutlə yad edilsin. Allah rəhmət eləsin.